tanınmış xalq artistinin qardaşı oğlu şəhid olub. Tanınmış xanəndə, xalq artisti, Milli Konservatoriyanın professoru Mənsum İbrahimovun qardaşı Zülfüqar İbrahimovun oğlu Dağlıq Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olub. Azərbaycan mediasında yayılan məlumata görə bugün Ağdamda dəfn edilib. Xalq artisti Mənsum İbrahimov açıqlamasında bildirib ki, qardaşı oğlu Azərbaycanın 4 rayonunun işğaldan azad edilməsində bilavasitə iştirak edib. Stat, xüsusi təyinatlı qüvvələrdə xidmət edirdi. Ötən gün Laçın uğrunda gedən döyüşlərdə şəhid olub. O ölməyib, vətən uğrunda şəhid olub. Hazırda Ağdamda dəfn mərasimindəyik. Burada xalq izdihamı yaşanır. Bu xalqın iradəsini heç kəs sarsıda bilməz. Xalqı bu cür olan dövlətin torpağı işğalda qala bilməz. Tək vətən sağ olsun. Biz bir nəfər ölüb, min nəfər dirilərik deyə xalq artisti açıqlamasında qeyd edib.